Salam dostlar. Bir qardaş mənə suala verir ki, məndə maşında problem var idi motorda. Motoru dəyişdim, yenə su azalması var. Deməli, bu günlərdə əsas xəstəliklərdən biri, su azalmasına səbəb olan səbəblərdən biri. Bu antifriz baçoku ola bilir ki, sızıntı verir, biz onu hiss eləmirik. Yəni durduğu yerdə bilinmir. Ancaq o qızdıqdan sonra, yüksək təzyiq yaranandan sonra onu bilmək olur. Ən yaxşı variantı burada görürsünüz. Bir bolt var. Boltu açırsınız, qaldırırsınız. Xodlu vəziyyətdə olsa laf yoxcalar. Fırladırsınız, altına baxırsınız. Ola bilər ki, baçok partlayıb, siz onu hiss eləmirsiniz, görmürsünüz. Bir də burada zaslonkanın altında 2 dənə patrubka var. Ora fikir vermək lazım deyil və çətindir. Əlinizi salırsınız imkan daxilində. Orada xamutlar var. Birləşən yer. Onları yoxlayın. Əsas yerlər onlardır. Bir də patrubkalara diqqətlə baxın ki, haradasa. Çünki antifriz, əgər antifrizsə, yəni bu suyla inanmıram bu işləsin. Çünki su 100 dərəcədə qaynayır. Bu motorlar yüksək təzyiqlə işləyən motorlardır. Antifrizin rəngindən hiss edəcəksiniz ki, harasa buraxır. Əsas belə yerlərdir. Ən əsas yerlər biri buradır. Zaslonkanın altı. Fikir verin. Burada 2 dənə patrubka gedir. Bir də baçok. Əsas baçoku yoxlamaq lazımdır. Allah eləsin ki, ondan olsun. Bir də bunlarda ən pis xəstəlik 1.5-lərdə 1 ilə 2-nin arasında silindrə ötürür. Allah eləsin ki, olmasın.